Vaxtında zərər çəkən insana ilkin tibbi yardımı göstərməklə ona yenidən həyatı yaşamağı qazandıra bilərik. Bəs əl altında olan vasitələrlə bizlər ilkin tibbi yardımı necə göstərə bilərik? Ev şəraitində hər hansı bir yara olursa, onu mütləq şəkildə ilkin olaraq sarğı qoyulur. Sarğıdan öncə isə həmin nahiyə aseptik məhlulla, betadin məhlulu ilə təmizlənir. İlkin olaraq əlcəklərimizi geyinirik, çantanın içində olan əlcəklərimizi geyinirik və xəstəmizə yaxınlaşırıq. Həmin nahiyə təmizlənir, betadin məhlulu ilə dezinfeksiya edilir. Ondan sonra yara qurudulur. Üzərinə sarğı materialını götürərək, bint materialını götürərək və sarğı qoyulur. Sarğı yaranı tam tutmalıdır və yara nahiyəsindən bir qədər daha artıq olmalıdır. Sonra qayçını götürərək bundan sonra yapışqanlı plastırdan istifadə edirik. Və yara bint bərkidilir. Beləliklə sarğı başa çatmış olur. Mütləq şəkildə həkimə müraciət olunmalıdır və yaranın sonrakı müalicəsi davam etməlidir. Tibbi yardım çantalarına zamanı gəldikcə nəzarət edilməli və çatışmayanlar alınmalıdır. Vaxtı keçmiş dərmanlar atılmalı, əvəzinə yenisi qoyulmalıdır. Tibb çantaları daima asanlıqla götürə biləcəyimiz bir yerdə olmalıdır. İlk yardım çantası hər bir evdə, iş yerində, başında olmalıdır. İlk yardım çantasının içində nələr olmalıdır? Demək ki, ilk yardım çantasında aseptik məhlullar olmalıdır. Yaranın təmizlənməsi üçün bunlar betadin məhlulu, spirt məhlulu, periks məhlulu, qan sıxıcı jqut, salfetlər, pambıq, bint, mütləq şəkildə qayçı, əlcəklər, yara sarğıları, müxtəlif ölçüdə yara sarğıları olmalıdır. Çərkəz Quliyev, Mirzə Abbasov, Elxan Novruzov, Səhər Çağı.